aparıcı şairə Nazilə Səfərli səhhətində yaranmış problemlərdən danışıb. Milli Az Seyrk Azı istinadən xəbər verir ki, o pilləkəndən üzü aşağı yıxıldığını söyləyib. Oradan arxası üstü yıxılmışdım, ölə bilərdim, yaxud da ömürlük iflic qala bilərdim. Dünya malı cəhənnəm olsun, damı yekə olanın qarı da çox yağır. Rusiyanın xalq artisti Ninel Ternovskaya vəfat edib. Oxu24.com axşam azı istinadən bildirir ki, bu barədə Rusiya Akademik Gənclər Teatrı məlumat yayıb.